Ayna və Zerkala qəzetlərinin fəaliyyətini dayandırması barədə baş redaktor Elçin Şıxlı açıqlama verib. O bildirib ki, həftəlik nəşr olunan qəzetin satışından gələn gəlirlə xərcləri ödəmək mümkün deyil. Həmin qəzetlərdə çalışan əməkdaşların taleyi ilə bağlı isə qəti qərar verilməyib. Çox təəssüf ki, işlər bu yerə gəlib çıxdı. İşçilərin taleyi ilə bağlı isə 10-15 günə konkret qərar veriləcək. Baş redaktor onu da bildirdi ki, Ayna və Zerkala qəzetlərinin bağlanması Rauf Mirqədirov məsələsi ilə əlaqəli deyil. Qeyd edək ki, Ayna və Zerkala qəzetlərinin sonuncu nömrəsi bugün satışa çıxarılıb.